Təşkiliş qrupumuz Ağdamın Çıraqlı kəndinə çatanda artıq əl ayaq tamam çəkilirdi. Gözə dəyən təktük adamları, ara sıra şütdüyən maşınları nəzərə almasaq, dünyanın ən sakit qütbündə olduğumuzu düşünərdik. Sanki hər gün silah səsindən lərzeyə gələn, qapı pəncərəsi, divarları güllədən dälmədəşik, çardağındakı qälpə yerindən ay görünən evlərdən ibarət bir kənddə deyilik. O kənddə ki, burda insanları təsadüfi güllədən qorumaq üçün dövlət hər vəcizə tədbir görür. Kiminin evinin yaxınlığında torpaqdan bənd ucaldır, kiminin hasarını barısını bərpa edir. Şükürlər olsun Allah'a, dövlətə bu günlərim güvənir. Yəni millət, cəmiat hamısı dövlətə güvənir, oturur burada. Əslində həqiqətən də çox kriminogendir. Hər gün, hər gün yəni təhlükəlidir, hər gün ölüm ola bilər, hər gün yaralı ola bilər. Seyavuş Şükürov deyir ki, düşmən barların qurulması başa çatandan sonra daha çox əkin sahələrinə çıxanları vurmağa çalışacaq. Amma ən əsası odur ki, evlərin mühafizəsi üçün tikilən hasarlar ən azından həyat bacanı və uşaqları güllə yağışından qoruyacaq. Barın çox köməkli olacaq, çünki o şükürlər olsun Allah ki, hündür çəkilir. Yaxşı, yüksək çəkildiyi üçün güllənin nisbətən qarşısını alacaq. Amma yenə də Ermənlər öz işindən qalmırlar, o düşməni evgə inan al çəkmirlər. Hər gün atışmadır, hər gün intensiv atışma dayanmır. Yəni öz orada işləyən ustalara da şəxsən çox böyük təhlükədir. Əsl reallıqda ilk baxışda göründüyündən 1000 dəfə təhlükəli olan bu cür yaşayış tərzinə tab gətirmək üçün insanda sarsılmaz bir inam gərəkdir. Bu inam isə çıraqlı kəndində həmişə özündür. Burada məsafə çox yaxındır. Hardasa 150-200 metr hava məsafəsi var. Bu da çox qorxuludur. Onlarda snayperlər daha çox olduğu üçün bu iş daha təhlükəlidir. Gecənin qaranlığına mı, yoxda ki, suyun aydınlığına mı hürdüyünü bilməyən bu saibsiz itlər isə erməni gülləsindən qorunmaq üçün sığınmağa yer axtarırlar. Bəlkə də çıxıb getməyə uzaq bir ünvan. Amma sədaqətli sakinlər bu dişsiz, ağlssız varlıqları da doğma gürt yuva sevgisi ilə yaşamağa tapındıra bilər. Göyşənanistanova Teymurzahidoğlu Kanal Es Xəbər.